Salam, hər birinizi xoş gördük. Uzun bir aradan sonra ilk əvvəl olaraq bu il sertifikasiya və MIQ imtahanında iştirak edəcək hər bir kəsə uğurlar arzu edirəm. Və bildiyiniz kimi sertifikasiya imtahanları keçiriləndən bəri hər il olduğu kimi bu ildə e, RT sınaq təşkil etmişdi sertifikasiya imtahanı üçün. Və bu sınaq imtahanları ilk əvvəl olaraq onu qeyd edeyim ki, bu gün saat, yəni 30 may tarixində saat 19:00-a qədər aktiv olacaq. Daxil olub işləyə bilərsiniz. Amma bunu qeyd edeyim ki, sınaq imtahanı sırf bu il ilk dəfə keçiriləcək ixtisaslara, yəni coğrafiya, biologiya, fizika, informatika və kimya fənlərinə aiddir. Digər fənlər isə əvvəlki illərin sertifikasiya sınaq sualları ilə tanış ola bilərlər, təbii ki, paylaşılan səhifələrdə. İlk əvvəl olaraq biz bu gün bu videoda coğrafiya fənnindən sınaq suallarının izahına baxacağıq. Təbii ki, kurikulumdan. Qeyd edeyim ki, sınaq sual tipajı keçən ilin sertifikasiya sual tipajı ilə eynilik təşkil eləyir. Sualların səviyyəsi e, yəni eyni ilə olduğu kimidir. Çox da çətin deyil və keçən il dediyim kimi bu ildə bunu qeyd eləyə bilərəm ki, əgər məntiqinizi işlətsəniz və sualları dəqiq oxumuş olsanız, bu zaman təbii ki, bir 10 sualın 7-sini yazma ehtimalınız yüksəkdir. Amma bir daha deyirəm, yəni suallarda diqqətli olmaq çox vacibdir. Gəlin vaxt itirmədən biz keçid alaq sualların izahına. Bir daha qeyd edirəm, bu coğrafiya fənninin sınaq suallarıdır. Birinci sualda bizə nə deyir? Deyir ki, aşağıdakı situasiyalardan hansında interaktiv təlim prinsipləri pozulmuş hesab olunur? Gedək. A variantında bizə deyir ki, şagirdlər birgə müzakirə edərək problemə müxtəlif yanaşmalar irəli sürürlər. Biz bilirik ki, bugünkü bizim dərs sistemimizdə, yəni kurikulum sistemi ilə keçirilən dərslərdə ən vacib məsələ 4K prinsiplərini formalaşdırmaqdır. Yəni kritik düşüncə, kreativ düşüncə, kommunikasiya və kooperasiya. Və bunun içərisində kooperasiya sözümüz ki var. Bu bizə əməkdaşlıq, yəni birgəlik deməkdir. Bugünkü bizim dərsimizin ən əsas fokuslandığı məqsəd fərdi şəkildə tapşırıqlardan daha çox bircə işlərə cəlb etməkdir və eyni zamanda məqsəd qoyulan problemə yeni yanaşmaların irəli sürülməyidir. Buna görə də A variantımızda heç bir problem yoxdur. B variantı müəllim şagirdlərin fikirlərinə əsaslanaraq dərsi planlaşdırır. Biz bilirik ki, kurikulumun ən təməl prinsiplərindən biri də şagird yönümlülük prinsipidir. Yəni dərsin demokratik sistemlə şagirdlərin maraqlarını və isteklərini nəzərə alaraq qurulmasıdır. Buna görə də əgər müəllim dərs planlaşdırılması zamanı şagird fikirlərinə, maraqlarına, isteklərinə, tələblərinə əsaslanırsa, heç bir problem yoxdur. Əksinə düzgün bir iş icra edib. C variantımızda bizə deyir ki, şagirdlər yalnız müəllimin təqdim etdiyi məlumatları qeydsiz şəkildə dinləyirlər. Birincisi, bu biz demişik ki, kurikulumda məhdudluq yoxdur. Yəni yalnız bunu etməlisən, təkcə bunu etməlisən, ancaq bu işlə məhdudlaşmalısan deyə bir fikir yoxdur. Bir səhvimiz bu. İkinci məsələ. Bizim müasir dərs sistemimizdə müəllim təqdim edir məlumatları deyə bir şey yoxdur. Şagirdə biz sadəcə yönləndiririk və şagird gedir, özü araşdırmalar aparır. Özü belə deyək, məlumatları ortalığa çıxardır. Gələk yaxşı, müəllim də ola bilər ki, təqdim etsin məlumat. Amma biz fəal dinləmə mövzumuzda öyrənmişik ki, fəal dinləmədə qeydsiz yox, qeydlər aparmalıyıq ki, əsas məqamlardan sonralıqca istifadə edə bilək. Yəni ümumiyyətlə cümləmizdə gördüyünüz kimi müxtəlif səhvlər mövcuddur və C variantımız düzgün variant deyil. Təlim prosesində qrup işi və fikir mübadiləsinə geniş yer verilir. Bəli, əslində 4 iş formasının 4-ündən də il ərzində müəllim mütəmadi olaraq istifadə etməlidir. Amma bir daha qeyd edirəm ki, bugünkü bizim dərs sistemimizdə kooperasiyanın rolu vacib olduğuna görə, yəni əməkdaşlıq vacib olduğuna görə biz daha çox qrup işləri, fikir mübadilələri, müzakirələr, debatlar,
belə deyək, bir-birimizlə o diskussiyaların keçirilməsinə daha çox geniş yer verməliyik. Müəllim öyrənməni təşviq edən suallar vasitəsilə təfəkkürü stimullaşdırırmı? Bəli, biz bilirik ki, müəllimin fasilitasiya bacarığı var və bir müəllim fasilitasiya bacarığında şagirdin öyrənməsini təmin etmək üçün ona yönəldici suallar verərək idrak fəallığı, yəni təfəkkür fəaliyyətini stimullaşdırmalıdır. İkinci sualımızda müəllim bölməni başa vurduqdan sonra bölmə üzrə summativ qiymətləndirmə keçirir. Əla. Qiymətləndirmə nəticələrinə əsasən sinfin yarıdan çoxu aşağı nəticə göstərir. Bu vəziyyət müəllimdə narahatlıq doğurur və o dərhal növbəti bölməyə keçir. Müəllimin bu qərarını necə qiymətləndirmək olar? İlk əvvəl biz bunu qeyd eləyək ki, mən sizin yadınıza nəyi salmaq istəyirəm? Pedaqoji tələblərdə inkişaf yönümlülük prinsipimizin qaydasında biz belə bir şey demişdik ki, müəllim şagirdin inkişafını izləməli və lazım gələrsə dəyişikliklər aparmalı, perspektivlər müəyyənləşdirməlidir. Və biz inkişaf izləmə deyəndə də nəyi nəzərdə tuturuq? Qiymətləndirmə. Və dəfələrlə də mən izahlarımda vurğulamışam ki, diaqnostik, formativ, summativ qiymətləndirmə keçirdikdən sonra müəllim əgər onun nəticələrini izləyib, uşaqların boşluğunu gördükdən sonra o boşluqları onlarda inkişaf elətdirmək üçün planlaşdırmada dəyişiklik aparırsa, perspektivlər müəyyənləşdirirsə, bu inkişaf yönümlü prinsipinin qorunmasıdır. Və əgər mən bunu icra etmədən uşağın səhvini gördüm, okey, bu məndə narahatlıq doğurdu, çox gözəl. Amma bu narahatlığımı mən yoxa çıxartmadımsa, heç bir iş görmədimsə, şagirdin inkişafını təmin etmədimsə və dərhal digər bölməyə keçdimsə, bu bölmə məndə natamam qaldısa, deməli ki, mən düzgün bir səhv etməmişəm. Ona görə gəlin doğrudur yazılanları çıxaq. Haqlıdır, doğrudur. Qətiyyən müəllim burada haqlı ola bilməz. Yanaşma düzgündürmü? Xeyr, düzgün deyil, haqlı deyil. Çünki burada müəllim nə etməli idi? Tədrisin keyfiyyətinə dair əhəmiyyətli bir məlumat təqdim eləyir bu bizə və zəif nəticələr, əlavə dəstək və korreksiya tədbirlərini tələb edir və bugünkü biz əks əlaqəmizdə də biz iki tip əks əlaqə öyrənirik, formativ və summativ əks əlaqə. Ona görə də summativdən dərhal sonra biz şagirdlə əks əlaqə yaratmalı, onun səhvlərini aradan qaldırmalıydıq ki, növbəti bölməmizdə problem olmasın. Və biz bilirik ki, bir təlim məqsədini biz şagirddə formalaşdırmadan onu yarımçıq saxlayıb digər təlim məqsədinə keçə bilmərik. Eynilə də bu digər məsələlərdə də belədir. Üçüncü sualımıza baxaq. Şagirdlər qrup halında dünyanın müxtəlif iqlim qurşaqlarında yaşayan insanların həyat tərzini araşdırmalı, həmin iqlimdə yaşamaq üçün uyğunlaşdırılmış ekoloji yaşayış məskəni layihəsi hazırlamalıdırlar. Daha sonra bu yaşayış məskənini 3D modelləşdirmə aləti və ya interaktiv təqdimat vasitəsilə təqdim etməli və bu yaşayış formasının iqlim dəyişikliklərinə qarşı dayanıqlığını əsaslandırmalıdır. Bizdən inteqrasiya istəyir və sual biraz çaşdırıcı sualdır. Niyə görə? Çünki burada gördüyümüz kimi bir layihə hazırlayırıq və biz dəfələrlə vurğulamışıq ki, layihə əsaslı təlim modelində fənüstü, fənlərarası, fəndaxili inteqrasiyaların hər üçünü biz görə bilərik. Amma bu hər zaman görəcəyimiz anlamına gəlmir. Yəni biz sualda diqqətli olmalıyıq. İlk başda burada gözü yumulu heç bir fən daxili əlaqə görmürük. Çünki əvvəlki mövzularla heç bir əlaqəni biz burada görmürük. Bu bir. Ona görə fən daxilini biz variantlardan çıxaq. İkinci məsələ, aydın şəkildə burada 3D modelləşdirmə bizi aparır informatika, belə deyək, texniki avadanlıqların istifadəsindən bir layihə hazırlamağa. Buna görə də fənlərarası inteqrasiya burada aydındır. Və gəlirik. Fənüstü inteqrasiya varmı? Xeyr, yoxdur. Niyə görə fənüstü inteqrasiya yoxdur? Çünki fənüstü inteqrasiyanın olması üçün mənim hazırladığım layihə günümüzün tələbatını ödəməli olan bir layihə olmalıdır. Düzdür, burada deyə bilərik ki, uyğunlaşdırılmış ekoloji yaşayış məskəni layihəsi hazırlayır. Amma mən bunu hal-hazırda öz həyatıma tətbiq eləyə biləcəmmi? Yəni bundan istifadə eləyə biləcəmmi və yaxud da günümüzdəki yaşamdan istifadə edərəkmi mən bunu hazırladım? Xeyr. Biz müxtəlif dünyanın özdə müxtəlif iqlim qurşaqlarından söhbət edirik və bu gün uşaq bu layihəni hazırlamaq üçün gedib bir-bir ölkələri gəzib, dünyanın digər belə deyək yerlərini gəzib bu araşdırmanı aparmayacaq. Evində oturub hazır şəkildə informasiyaya əsaslanaraq
bu araşdırmanı aparacaq və ona uyğun olaraq nə isə yaradacaq. Buna görə burada fənüstü inteqrasiya yoxdur. Baxın, fənüstü inteqrasiyanın həyata keçməsi üçün mən həyatda həqiqətən də gedirəm, özüm o şeyi istifadə edirəm, gedirəm o şeyi özüm araşdırıram, real həyatımda uyğun olaraq. Ona görə də burada fənüstü inteqrasiyanın izinə və tozuna rast gəlmədiyimizə görə yalnız fənlər arası inteqrasiyanı götürmüş oluruq. Növbəti sualımız dördüncü sual taksonomiya ilə bağlı. Taksonomiya və təfəkkür bilirsiniz ki, həm sertifikasiya həm də MİQ imtahanında ən vacib mövzulardan biridir və çox qısa bir zamanda keçən ildəki taksonomiya mövzusundakı dəyişikliklərlə bağlı, xüsusilə də idrak taksonomiyası ilə bağlı mən öz yeni video izahımı sizlər üçün çəkəcəm. Deməli, baxaq dördüncü suala. İqlim dəyişikliklərinin kənd təsərrüfatına təsir mövzusunda verilmiş iki mütəxəssis fikrini oxuyuram. Baxın, altından xətt çəkirəm ki, mövzu ilə bağlı iki dənə mütəxəssisin fikrini oxuyuram. Hər iki mütəxəssisin fikirlərini və onları dəstəkləyən arqumentləri ümumiləşdirirəm. Sizcə hansı mütəxəssis daha əsaslı, inandırıcı arqumentlərdən istifadə edib, mütəxəssislərin fikirlərində hansı coğrafi məlumatlara və sübutlara əsaslanılıb? Baxın, buradakı arqument mənim arqumentim deyil. İki dənə mütəxəssisin arqumentidir. Və mən o iki mütəxəssisin arqumentini oxuyub onların düşüncələrini əsaslandıracağam. Və ikinci məsələ burada gördüyünüz kimi daha əsaslı, daha inandırıcı, biz demişdik, əgər bir şeyə tapırıqsa, biz bunu təhlil eləyirik. Və yaxud da əgər mən hər hansısa kiminsə fikrini oxuyub onun arqumentlərini çıxardıramsa, özü bu təhlil etməkdir. Və qeyd eləyək ki, təfəkkür olaraq isə bu təbii ki, tənqidi təfəkkürdür. Çünki gördüyümüz kimi arqument, sübut, əsaslanma bu təfəkkür olaraq hər zaman tənqidi təfəkkürdür. Amma və lakin əgər arqument mənim arqumentimdirsə və mən bunu əsaslandırıramsa, taksonomiya olaraq bu dəyərləndirməkdir. Yox, əgər mən başqasının arqumentini dəstəkləyirəmsə, başqasının fikrinə belə deyək, ortalığa çıxardıramsa, bu təhlil etməkdir. Ona görə də diqqətli olmağınızı tövsiyə edirəm. 5-ci sualımızda siz müəllim olaraq dərsdə fəal iştirak etməyən və sinif yoldaşlarıyla ünsiyyətdən yayınan bir şagird müşahidə edirsiniz. Bu şagird son zamanlar tapşırıqları da yerinə yetirmir. Sakit və qapalı davranışları sinifdə diqqətdən yayınsa da, siz bu vəziyyətin davamlılığının onun inkişafına mənfi təsir edə biləcəyini düşünürsünüz. Bu vəziyyətdə necə davranmaq daha effektiv ola bilər? Deməli, biz bilirik ki, sinifin idarə edilməsi ilə bağlı olan bir mövzudur və belə deyim ki, mövzunu bilməsək belə əslində bu sualın cavabını tapmaq olar. Əgər mən uşaqla bağlı ilkin müşahidə elədiyim bir məsələ varsa, birinci çalışmalıyam, problemi özüm həll edeyim. Yəni onunla fərdi şəkildə söhbət aparım, problemin kökünü, səbəbini araşdırım və ona yardım eləməyə çalışım. Əgər bu hərəkət dəfələrlə dönə-dönə təkrar eləyirsə, mən artıq o zaman məktəb rəhbərliyidir, psixoloqdur, valideyndir, mən bunlara müraciət eləyə bilərəm. Ona görə gəlin baxaq. Və burada da demir dəfələrlə, sadəcə bir şagirdin son zamanlar dəyişikliklərini görürəm və ilkin müşahidə elədiyim bir şeydir bu. Şagirdə ciddi xəbərdarlıq edərək tapşırıqları yerinə yetirmədiyi üçün qiymətləndirməyə təsir edəcəyini bilirsiniz. Bu düzgün bir məsələ deyil, çünki empatiya lazımdır. Və mən əgər A variantındakı işi görsəm, bu empatik yanaşma olmaz. Ona görə də düzgün bir məsələ deyil. Bir daha deyirəm, ilkin müşahidə olduğuna görə biz birbaşa məktəb rəhbərliyi psixoloqa yönləndirmirik. Digər şagirdlərə nümunə göstərərək onun passivliyinə diqqət çəkirsiniz. Biz bilirik ki, heç bir şagirdi digər şagirdlərə nümunə göstərmək və yaxud da onların mənfi xüsusiyyətlərini qabartmaq olmaz. Əks təqdirdə biz dəstəkləyici mühiti pozmuş olarıq. Buna görə də C variantımız yanlışdır. Şagirdin fərdi söhbət apararaq davranışlarının səbəblərini anlamağa çalışmalıyıq. Dəstəyə ehtiyacı olub-olmadığını müəyyənləşdiririk. D variantımız düzgündür. Bir daha deyirəm, ilkin müşahidə elədiyimiz məsələlərdə biz ilk olaraq şagirdlə fərdi söhbət aparmalıyıq. Sinifdə iştirakını artırmaq üçün əlavə ev tapşırıqları verərək məsuliyyət hissini artırmağa çalışırsınız. Bu məsuliyyət hissini artırmayacaq. Bu əksinə şagirdi hər dəfə eləyə bilmədiyinə görə belə deyək, qapalı düşüncə tərzinə keçirə bilər. Yəni düzgün bir məsələ deyil. Ona görə də ən uyğun variantımız D variantıdır. 6-cı suala baxaq. Müəllim iqlim dəyişmələri və insan fəaliyyəti mövzusunun tədrisi zamanı müşahidə edir ki, şagirdlər
şagirdlər iqlim dəyişmələrinin səbəb və nəticəsini, həmçinin insan fəaliyyətinin bu prosesə təsirini bir-birindən ayırmaqda çətinlik çəkirlər. Mövzunun daha yaxşı mənimsənilməsi üçün müəllimi dərs planında dəyişiklik edərək şagirdlərin fəal iştirakına əsaslanan yanaşma tətbiq etmək qərarına gəlir. Aşağıdakı yanaşmalardan hansını tətbiq etmək şagirdlərin inteqrativ yanaşmasını və mövzunun mahiyyətini öyrənməsini ən yaxşı şəkildə təmin edə bilər? Deməli, buradakı biz situasiyanın dərinliyinə varmalıyıq. Bizim əsas məqsədimiz burada nədir? Şagirdin fəal iştirakı ola biləcək bir yanaşmadan istifadə edə bilmək və şagirdin həm interaktiv yanaşmasını, yəni yeni metodlardan istifadəsini, eyni zamanda da mövzunun mahiyyətini öyrənməsini belə deyək, tələb etmək. Bunun üçün də biz ən müasir təbii ki, təlim metodlarına müraciət etməliyik. Baxaq bir-bir variantlara. A variantında bizə deyir ki, müəllim hər bir şagirdə iqlim dəyişməsinin bir səbəbini və bir nəticəsini tapşırır və onların bu iki anlayışı fərqləndirib sinif qarşısına təqdim etmələrini istəyir. Bu, belə deyək də, aşağı təfəkkür səviyyəsi ilə bağlı olan bir sualdır. Səbəb nəticəni mən hazır şəkildə uşağa verirəm və belə deyək, o da onların müqayisəsini aparır və təqdim edir. Yəni burada uşaq o dərəcədə də fəal olmayacaq və ola bilər ki, biri fəal olacaq, digəri tədris prosesindən kənarda qalacaq. Müəllim şagirdlərə iqlim siyasəti və ətraf mühitə təsirlə bağlı real statistik məlumatlar təqdim edir. Şagirdlər bu məlumatlar arasında əlaqə qurmalı və təqdimat hazırlamalıdırlar. Bəli, baxın, təqdimat hazırlama, layihə hazırlama ən belə deyək, gözəl interaktiv yanaşma metodudur və uşaq özü araşdırmanı aparıb, özü təqdimatı hazırlayacağına görə mövzunun da mahiyyətini çox gözəl dərk eləyəcək. Ona görə də B variantımız düzgündür və gördüyümüz bu məsələn nümunə belə deyək də hal-hazırdakı istifadə elədiyimiz sorğu və araşdırma əsaslı təlim modeli ilə də əlaqələndirilə bilər. Yəni uşağa hər hansısa bir problemi veririk və uşaq həmin problemi araşdıraraq onun əsasında yeni bir təqdimat hazırlayır və şagird çox gözəl burada mövzunun mahiyyətini öyrənəcək. Müəllim şagirdlərə iqlim dəyişməsi ilə bağlı bir sənədli film izlədir. Sonra onlardan filmdəki faktları xronoloji ardıcıllıqla sadalamağı xahiş edir. Sadalamaq biz bilirik ki, hafizəni inkişaf elətdirəcək və burada da yenə də şagird üçün həm maraqsız olacaq bu yanaşma, həm mövzunun mahiyyətini tam dəqiq öyrənə bilməyəcəklər. Eyni zamanda da çox da belə deyək də şagirddən fəal iştirak tələb eləməyəcək. Müəllim dərslikdən parça oxuyur, sonra fərdi iş vərəqləri paylayaraq hər şagirddən qısa test cavabları yazmağı istəyir. Bu da yenə də hal-hazırdakı situasiyamıza uyğun gəlməyəcək. İnteqrativ bir yanaşma deyil. Ona görə D variantımız da yanlışdır. Müəllim fərqli regionlara dair hava şəraiti qrafiklərini verir və şagirdlərdən bu regionlarda iqlim dəyişməsinin olub-olmadığını qrafikə əsaslanaraq müəyyən etmələrini istəyir. Bu da eyni zamanda təbii ki, bizim mövzumuz iqlim dəyişmələrinin səbəb və nəticəsidir. Onların insan fəaliyyətinin prosesinə təsiridir. Amma burada isə sadəcə qrafik verib bu regionlarda iqlim dəyişməsi var yoxsa yox, bununla kifayətlənəcək. Ona görə situasiyamıza uyğun bir cavab deyil. Bu cür situasiyalarda ümumiyyətlə hər zaman ən dolğun cavabı, ən belə deyək, gözəl, cəlb eləyən cavabı götürmək lazımdır. Hansı ki, orada uşağın həm təfəkkürü, həm belə deyək, hərtərəfli iştirakı aktiv olsun. 7-ci sualımızda baxaq, bu da bununla bağlı. Şagird səhralaşma və torpaq degradasiyası mövzusunda qısa məlumat mətnini oxuyur. Mənbədə səhralaşmanın səbəbləri, təsirləri və qarşısının alınması yolları göstərilir. Mətnə əsaslanaraq səhralaşma probleminin əsas səbəblərini və vurduğu zərərləri müəyyən edin. Mətnə əsasən fikrinizin əsaslandırılması üçün ən azı 2 arqument göstərin. Yenə də biz burada gəlirik. İlk əvvəl gəlin burada biz təfəkkürə baxaq. Burada gördüyünüz kimi səbəb, təsir, qarşısını alma yolları bu bizi aparır analitik təfəkkürə. Çünki analitik təfəkkürdə analiz eləmək, parçalamaq, səbəbləri, təsirləri, o problemin belə deyək, qaynağı, qarşısını alma yollarını göstərmək məsələsi var. Ona görə də deməli analitik təfəkkürümüz variant təfəkkür olaraq düzgündür və gəlirik bura. Yenə də fikir əsaslandırma və arqument sözünü görüb dəyərləndirməyə qaçmırıq. Baxırıq ki, biz fikrimizi nəyə əsasən əsaslandırırıq? Mətnə əsasən. Yəni mən mətndəki faktlardan istifadə eləyəcəm. Buna görə də mətndəki faktdan istifadə eləyərək əsaslandırma aparıramsa, deməli ki, cavabımız nədir? Təhlil etmək olacaq. Ona görə ən uyğun variantımız
Y variantıdır. 8-ci suala baxaq. Məktəbdə keçiriləcək Təbiəti Qoruyaq adlı təqdimat layihəsində siz komanda rəhbərisiniz. Komanda yoldaşınız təqdimatda daha çox emosional çağırışlara və musiqi effektlərinə yer verilməsini təklif edir. Siz isə təqdimatın faktlara, statistikaya və real nümunələrə əsaslanmasının daha inandırıcı olacağını düşünürsünüz. Komanda üzvünüz təklifində israrlıdır. Belə bir vəziyyətdə əməkdaşlıq və effektiv ünsiyyət bacarığını ən yüksək səviyyədə nümayiş etdirən davranış hansı olar? Ən müsbət və kurikuluma uyğun cavabı götürməlisiniz. Bu arada onu qeyd eləyək. Onun təklifini rədd edir və təqdimatı öz fikrimə uyğun hazırlayıram. Axı rəhbər mənəm. Rəhbər olmaq o demək deyil ki, tamamilə ancaq hər kəs sənin fikrindən uyğunlaşmalıdır. Siz ortaq qərara gəlməlisiniz. Ona görə də A variantı düzgün deyil. Müzakirə apararaq hər iki yanaşmanı birləşdirməyə çalışıram. Təqdimatın müxtəlif hissələrində fərqli üslublardan istifadəni təklif edirəm. Burada heç bir problemimiz yoxdur. Həm mən razı, həm sən razı. Ona görə də B variantımız düzgündür. Ümumiyyətlə, əgər biz komanda, lider, rəhbəri isə və qrup işləri həyata keçiririksə, orada mütləq hər kəsin fikri nəzərə alınmalıdır. Onun fikri mənimkindən zəif olduğu üçün komandanın digər üzvlərini onun təklifinə qarşı çıxmağa təşviq edərəm. Bu da düzgün bir məsələ deyil. Çünki mən belə bir formada başqalarını manipulyasiya etmiş oluram. Bu da təbii ki, komanda rəhbərinə yaraşan bir hərəkət deyil. Onunla razılaşır və təqdimatı onun kimi dediyi kimi hazırlayıram, qalmaqal istəmirəm. Bu da düzgün bir fikir deyil. Çünki ola bilər ki, onun fikri ilə hazırlanan bir şey düzgün olmaz. Buna görə də biz bütün təklifləri nəzərə almalı və hər birini inteqrasiya etməyi daha məsləhət görürük. Məsələni müəllimə çatdıraram ki, düzgün yolu o seçsin və məsuliyyət mənlik olmasın. Əgər rəhbər mənəmsə, məsuliyyət götürməyi bacarmalıyam və ona görə də problemi özüm həll etməliyəm. Ən uyğun variantımız B variantıdır. Aşağıdakı fikirlərdən hansılar pedaqoji baxımından doğrudur? İndi baxaq 9-cu sualımıza. Burada da cavabları diqqətlə oxuyanda cavab özü bizə deyir ki, mənəm cavab. Baxaq. Müəllimin dərsi əvvəlcədən hazırladığı açıq suallar şagirdlərdə təlim zamanı yeni sualların yaranmasına səbəb olursa, bu dərsdə öyrənmə prosesi baş verir. Bəli, biz uşaqlara elə bir açıq suallar verməliyik ki, onları düşünməyə və yeni belə deyək, problemlər ortalığa çıxartmağa, yeni suallar ortalığa çıxartmağa və onları araşdırmağa yönəltməyə çalışmalıdır. Ona görə bir düz. Bütün şagirdlərin eyni tapşırığı eyni vaxtda, eyni üsulla yerinə yetirməsi ədalətlidirmi? Xeyr, ədalətli deyil. Bu bərabər imkanların pozulmasıdır. Biz bilirik ki, hamıya eyni tapşırığı vermək düzgün deyil. Bu bir. Hamı eyni vaxtda da məsələni həll eləyə bilməz. Çünki bizim, deyək ki, sinifimizdə 20 şagird varsa, bunların hər birinin öyrənmə tərzi, öyrənmə forması bir-birindən fərqlidir, intellektual xüsusiyyətləri bir-birindən fərqlidir. Ona görə də bu effektiv deyil. Əgər şagirdin cavabı düzgün olmasa da, onun düşünmə prosesi müəllim tərəfindən nəzərə alınmalı və qiymətləndirilməlidir. Bu da düzgün bir məsələdir, çünki biz əks əlaqədə keçmişik ki, biz uşağa elə rəy bildirən zaman elə rəy bildirməliyik ki, pozitiv olsun. Yəni uşağın səyini dəyərləndirməliyik ki, o qapalı düşüncə tərzinə keçməsin və ona düzgün şəkildə istiqamətləndirməliyik. Yəni uşağın gördüyü işi belə deyək də bir balaca bir həvəsi belə formalaşsa, cavab səhv olsa belə, biz onu həvəsini qırmamalı və növbəti addımlara da qoşula bilməsinə şərait yaratmalıyıq. Yalnız test nəticələrlə şagirdin idrak inkişafını və təfəkkür bacarığını müəyyən etmək mümkündür. Etmək bura düşüb. Bu düzgün deyil. Bir daha deyirəm, məhdudlaşma yoxdur. Biz şagirdin idrak inkişafını yalnız test nəticələri ilə ortalığa yəni çıxartmalıyıq deyə bir şey yoxdur. Digər tapşırıqlardan da istifadə edə bilərik. Müəllim dərsdə məntiqi səhvlərə imkan verirsə və bu səhvləri birlikdə müzakirə edirsə, şagirdlərdə daha dərindən öyrənmə baş verə bilərmi? Bəli, bilər. Zaten günümüzün dərs sistemində ortalığa çıxan səhvləri birlikdə müzakirə edərək aradan qaldırmaq və şagirddəki qısa müddətli öyrənmənin uzun müddətli öyrənməyə keçməsinə şərait yaratmaqdır. Ona görə cavabımız 1, 3, 5. Və 10-cu suala baxırıq. Siz 8-ci sinifdə iqlim qurşaqları və onların təsiri mövzusunu tədris edirsiniz. Dərs zamanı şagirdlərdən biri soruşur: "Müəllim, bəs niyə bəzi ölkələrdə eyni anda həm quraqlıq, həm də daşqınlar baş verir? Bu necə baş verir?"
Siz bu sualdan istifadə edərək dərsi daha maraqlı və şagirdlərin düşünməsini təşviq edən şəkildə davam etdirirsiniz. Aşağıdakı yanaşmalardan hansı sizin metodiki bacarıqlarınızı daha dolğun nümayiş etdirər? İlk başda bu mövzu açıq və qapalı tipli sual mövzusunda sual-cavab prosesində müəllimin edə biləcəyi fəaliyyətlər hissəsinə aiddir. Amma o hissəni bilməsək belə biz yenə də baxa bilərik. Qətiyyən suala birbaşa özüm cavablandırmalıyam deyə bir şey yoxdur. Əgər biz dərsi maraqlı etmək istəyiriksə, həmin sualı uşaqlara müəyyən yönləndirici istiqamətlər verərək və yaxud da onlara ünvanlayaraq tapmalarına şərait yarada bilərik. Ona görə də baxaq, qlobal istiləşmə və ekstremal hava şəraiti haqqında qısa təqdimat hazırlayıb izah edərək sualı cavablandırmaq. Bu düzgün bir məsələ deyil. Bunu mən bilirsiniz nə zaman eləyərəm? Həqiqətən də uşaqlara şans verib görsəm ki, məsələn, uşaq cavabı tapa bilmir. Hə, bu zaman mən özüm izah eləyə bilərəm. Ona görə biri götürmürük. Şagirdləri qruplara bölüb fərqli iqlim zonalarına dair araşdırma etmələrini tapşırmaq və nəticədə hansı bölgələrdə belə hallar müşahidə olunduğunu təhlil etdirmək. Bu düzgündür. Görürsüz, sualı verdim qrupların öhdəsinə, özləri araşdıracaqlar, özləri tapacaqlar və təhlil eləyəcəklər. Şagirdlərə bu suala öz cavablarını yazılı şəkildə yazmalarını və ev tapşırığı kimi təqdim etmələrini demək. E, Bu da tam dolğun deyil. Çünki biz çalışmalıyıq ki, proses sual anında cavablandırılsın və tamam, əgər uşaq belə deyək də, sualın cavabını bilmirsə və mənə sualı ünvanlayırsa, ən azından yönəldici nələrsə verə bilərdim. Ona görə üçü biz tam dolğun bir hərəkət kimi götürmürük. Sualları dərhal özünüz cavablandırın. Təbii ki, yox. Ona görə də 4-ü heç axıra qədər də oxumuram. Və şagirdlərə real baş vermiş iqlim hadisələri ilə bağlı xəbərləri təqdim etmək və müzakirə apararaq onların səbəblərini birgə araşdırmaq. Bəli, bu da dolğun bir məsələdir. Bəli, mən uşağa hər hansısa bir məlumat, material, belə deyək, resursla təmin edərək yenə də səbəbləri birgə araşdırmağa tövsiyə eləyə bilərəm. Ona görə ən dolğun variantımız 2-5 Y variantıdır. Gördüyünüz kimi sertifikasiya coğrafiya sualları o qədər də çətin deyil və ümid eləyirəm ki, hər biriniz sualları düzgün belə deyə cavablandıra bildiniz və yenə də keçən ildə də olduğu kimi bu ildə inteqrasiya, taksonomiya və sinfin idarə edilməsi mövzuları bizim üçün gördüyünüz kimi vacib mövzulardır. Ümid eləyirəm izah sizin üçün anlaşıqlı oldu. Sağ olun, özünüzə yaxşı baxın. Hər birinizə uğurlar.